Hocam Nazir, 12-15 sentyabr arasında Ermənistan-Azərbaycan şərti sərhədində baş verən silahlı təxribat nəticəsində Azərbaycan növbəti dəfə şəhidlər verdi. Yaralılarımız var. Dəstək məqsədi ilə hansı işlər planlaşdırırsınız? Gəlin birinci bu sualdan başlayaq. Müşahim mən, qeyd etdiyiniz kimi şanlı ordumuz növbəti dəfə düşmənin agresiyasına, düşmənin təcavüzünə, düşmənin yaratdığı təxribatlara layiqli cavabını verdi və Azərbaycan ordusunun, Azərbaycan xalqının və dövlətinin gücünü bir daha hər kəsə sübut etdi. Əlbəttə ki, ordumuz qəhrəmanlarımızdan itki verdi. Həm şəhidlərimiz oldu, yaralanan qəhrəmanlarımız oldu və bununla da bağlı olaraq Ali Başkomandan Cənab Prezidentin tapşırığı ilə bütün dövlət dəstək tədbirləri həyata keçirilir və keçiriləcəkdir. Vətən müharibəsindən sonra olduğu kimi bütün şəhid ailələrimizdə onların sosial ödənişləri təyin olunacaqdır. Onların mənzil təminatı ilə bağlı işlər görüləcəkdir. Onların məşğulluğu ilə bağlı işlər görüləcəkdir. Rehabilitasiyası və digər sosial psixoloji dəstək və bu kimi addımlar, tədbirlər hər bir atılacaqdır. Eyni ilə də əlillik qazanan, yaralanan qəhrəmanlarımızla bağlı da dövlət tərəfindən bütün sosial dəstək tədbirləri həyata keçiriləcəkdir. Artıq Cənab Prezidentin tapşırığına uyğun olaraq Nazirliyin əməkdaşları tam şəkildə səfərbər olublar. Onlar həm qəhrəman şəhidlərimizin dəfinlərində iştirak ediblər, eyni zamanda ailələrlə aktiv iş apararaq müvafiq sənədləşməni bu ailələr üçün biz özümüz təşkil etməyə çalışırıq. Çünki başa düşürük ki, onların bugün acısı, ağrısı istidir və ona görə də Nazirliyə əməkdaşları hər bir ailə ilə evlərində görüşərək müvafiq sənədləşmə işlərini aparırlar və biz düşünürük ki, artıq sentyabr ayının sonuna dək biz sosial ödənişləri tam şəkildə təyin edəcəyik. Onların müavinət, təqaüd və digər pensiyaları və digər sosial ödənişləri təyin olunacaqdır. Paralel olaraq yaralılarımızla aktiv işə başlanılmışdır. Həm Nazirliyin, həm Səhiyyə Nazirliyinin, İcbari Tibbi Sığorta Agentliyinin, ha belə Hərbi Həkim Komissiyalarının, Müdafiə Nazirliyinin Hərbi Həkim Komissiyalarının nümayəndələrindən ibarət qrupların yaralılarımız yerləşən müxtəlif xəstəxanalarda, tibb müəssisələrində onlara baş çəkməsi, onların sağlamlıq vəziyyətinin qiymətləndirilməsi işləri aparılır. Bəzi hallarda artıq geri dönməz hallar dediyimiz amputasiya və digər bu kimi hallarda əlilliyin təyinatı birbaşa aparılır. Digər hallarda isə onların müalicələrinin nəticələri gözləniləcəkdir və onların da müvafiq müavinət, təqaüd və digər sosial ödənişləri təmin olunacaqdır. Eyni zamanda amputasiyası olan əzalarını itirən qəhrəmanlarımızla bağlı da Mehriban xanımın tapşırığı ilə hazırlanmış proqram çərçivəsində ən müasir 4-cü nəsil elektron protezlərin təminatı iş aparılacaqdır. Yəni, vətən müharibəsindən sonra qəhrəmanlarımızla bağlı görülən bütün işlər tam şəkildə, vaxtında, sürətli və şəffaf şəkildə bu son döyüşlərdə itirdiyimiz qəhrəmanlarımızın ailələri ilə bağlı və yaralı əsgərlərimizlə bağlı görüləcəkdir. Ölkə başçımız bununla bağlı tapşırığını bütün qurumlara veribdir və artıq çox ciddi şəkildə bu istiqamətdə işlər aparılır. Mən düşünürəm ki, qısa müddət ərzində də əksər tədbirlər yekunlaşdırılacaqdır. Elə tədbirlər var ki, onlar icra müddəti tələb edir, məsələn, protezləşmə ilə bağlı, müalicə ilə bağlı tədbirlər, məşğulluqla bağlı tədbirlər, orada mümkün qısa müddətlər çərçivəsində onların hər biri həyata keçiriləcəkdir. Vətən müharibəsinin başlanmasının ikinci il dönümünə yaxınlaşırıq və əminliklə deyə bilərəm ki, həmişə olduğu kimi yenə də dövlətin qayğısı ən həssas qrupların üzərində oldu. Yəni, dövlət mümkün olan hər şey elədi ki, şəhid ailələri, müharibə əlillərinin sosial təminatı hər il yüksələn templə inkişaf etsin. Post-münaqişə dövrünə yüngül bir nəzər salaq, hansı işlər görüldü və vahid əlaqələndirmə işi arzuladığınız səviyyədə oldu mu? Müşahim əm, vətən müharibəsi əlbəttə bizim tariximizə yazılmış ən şanlı səhifələrdən biridir və Ali Başkomandanın rəhbərliyi altında Azərbaycan ordusu, Azərbaycan xalqı, Azərbaycan dövləti bir yumruq, dəmir yumruq kimi birləşərək 30 il düşmən tapdağında qalan, işğalda olan ərazilərimizi azad etdi və yeni tarix yazdı. Əlbəttə ki, ölkə başçımızın diqqəti vətən müharibəsi bitən kimi ilk növbədə məhz
Orada biz həyatını itirən şəhidlərimizin, əskərlərimizin, eyni zamanda yaralanan əskərlərimizin sosial müdafiəsinə yönəltdi. Bununla bağlı çox böyük proqramlar təsdiq olundu. Mən artıq 2 illik nəticəni qeyd edə bilərəm ki, ötən dövr ərzində şəhid ailələrinə, müharibə əhalilərinə ödənilən müavinatların, təqaüdlərin məbləği orta hesabla 60% artdı. Müharibə əhalilərinə ödənilən pensiyaların orta məbləği 70% artdı. Yəni bu fərman sərəncamlarla həm məbləğlər artırıldı bir tərəfdən, digər tərəfdən çox böyük bir geniş əhatəli proqram həyata keçirildi. Bugün qeyd edim ki, ötən 2 il ərzində 118 min müharibə iştirakçısı və şəhid ailəsi özümüzə 237 min xidmət göstərilibdi. Yəni 24 aylıq bir dövrdə 240 minə yaxın xidmət göstərib sosial dəstək xidməti. Aya 10 min sosial dəstək xidməti edir ki, əlbəttə ki, bu Azərbaycan üçün böyük bir şərəf məsələsi idi və mən düşünürəm ki, bu məsələ də çox uğurla və çox geniş şəkildə həyata keçirildi. Bunun ən böyük segmenti əlbəttə sosial ödənişlərdir və vətəndaşlarımızın da gözləntisi məhz sosial ödənişlərlə bağlı idi. Sosial ödənişlər 101 min vətəndaşımızı, əskərimizi, şəhid ailə üzvümüzü, müharibə əhalimizi əhatə etdi. Və bu 101 min şəxsə ümumilikdə 118 min sosial ödəniş təyin olundu. Şəhid ailə üzvləri tam əhatə olundu, müharibə əhalisi olan insanlar tam əhatə olundu, eyni zamanda müharibə veteranlarımızın da təqaüdləri təyin olundu. Bu çox böyük həcmli bir iş idi və burada da vahid əlaqələndirmənin düzgün həyata keçirilməsi üçün Cənab Prezidentin müvafiq bir fərmanı oldu. Vahid əlaqələndirmə mərkəzləri DOST agentliyində, DOST mərkəzlərində və Dövlət Sosial Müdafiə Fondunun yerli bölmələrində yaradıldı. Vahid əlaqələndirmə mərkəzləri məhz müxtəlif kateqoriyadan olan xidmətlərin bir mərkəzə cəmlənməsidir. Orada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə yanaşı Müdafiə Nazirliyinin, Səfərbərlik Xidmətinin, İcbari Sığorta, Səhiyyə Nazirliyinin, ondan sonra yerli icra hakimiyyətlərinin müxtəlif funksiyaları birləşdirildi. 26 növ xidmət göstərilməyə başladı və yaradılmasından ötən bir il ərzində Vahid Əlaqələndirmə Mərkəzinin xidmət dairəsi artıq 60 min şəhid ailəsi üzvü və müharibə iştirakçımıza çatıbdır. 60 min şəxsə ancaq həmin vahid əlaqələndirmə mərkəzləri xidmət göstərilibdir. Elektron reyestr yaradıldı, Zəfər Alt Sistemi yaradıldı. Zəfər Alt Sistemində bütün şəhidlərimiz, onlarla bağlı edilən bütün dövlət xidmətləri, göstərilən, ödənilən vəsaitlər, edilməli olan işlər hamısı əks olundu. Müharibə əhalilərimiz əks olundu, yaralılarımız əks olundu, müharibə veteranlarımız əks olundu. Yəni ilk dəfə olaraq Azərbaycanda artıq tam əhatəli, tam miqyaslı, geniş bir reyestr formalaşdırdı ki, artıq o da bizə imkan verir ki, istənilən müharibə iştirakçımızla bağlı, şəhid ailəsi üzvümüzlə bağlı hər hansı bir tədbir həyata keçirilməsi zamanı artıq elektron baza vasitəsilə bu tədbirlər vaxtında və keyfiyyətlə həyata keçirilsin. Eyni zamanda şəffaflığın tam təmin olunması və haqqı olmayan sui-istifadə etmək istəyən insanların da qarşısı alınsın. Ona görə də düşünürəm ki, bu Zəfər Alt Sistemi də tək bugünün yox, gələcək dövrlər üçün də daimi olaraq dövlətimizə və vətəndaşlarımıza xidmət edəcəkdir. Biz, məncə, burada şəhid övladlarının da dövlətimizin mənzil proqramı ilə əhatə olunması barədə də danışaq, həm mənzil, həm də avtomobil verilir və növbəti dəfə qürurla təkrar etməliyəm ki, bu praktikanın dünyadan olduğu yoxdur. Bu, ümumiyyətlə, Cənab Prezident tərəfindən geniş şəkildə həyata keçirilən böyük bir proqramdır. Bu proqramın əsası Ulu Öndərimiz tərəfindən qoyulmuşdur və uzun illərdə bu proqram ancaq genişləndirərək icra olunubdur. Bugünə kimi qeyd edeyim ki, şəhid ailəsi üzvlərinə, şəhid balalarına və müharibə əhalilərinə 12.800 mənzil təqdim olunubdur. Bu çox böyük rəqəmdir və həqiqətən də dünyada çox nadir ölkələrdə belə bir proqrama rast gəlmək olar və belə bir masşdabda proqrama rast gəlmək olar. 12.800 mənzilin 3.800-ü məhz son deməli, müharibədən sonra, vətən müharibəsindən sonra təqdim olunubdur. Ötən il 3000 mənzil, cari ildə 800 mənzil artıq təqdim olunubdur və bu il üçün proqramımız 1500 ailəni əhatə etmək idi. Qalan deməli 4 aylıq dövrdə də daha 700 mənzil, ən azı 700 mənzil bu kateqoriyadan olan insanlarımıza təqdim ediləcəkdir. Və Cənab Prezident, biz rəqəmlərə nəzər salsaq görərik ki, hər bu proqramın genişlənməsinə çox ciddi diqqət yetiribdir. 17-ci ildə 150 mənzil idi, 18-ci ildə artıq bu 600-ə, 19-cu ildə 900-ə, 20-ci ildə 1500-ə, 21-ci ildə 3000-ə çatdı. Yəni, böyük bir
dəfələrlə artaraq, son 4 ilə rəqəmləri nəzər salsaq, orta hesabla 4 dəfə, 5 dəfə artaraq bu mənzillər vətəndaşlarımıza təqdim olundu. Analoji olaraq, avtomobil təminatı məsələsi ilə də bağlı geniş proqram icra olunur. Bugünə də 7500 avtomobil məhz deməli, müharibə əlillərimizə təqdim olunubdur və bu proqram çərçivəsində cari ildə artıq 264 avtomobil bu kateqoridan olan vətəndaşlarımıza təqdim olunur. Bu proqram da icra olunur ildən ilə və növbədə olan tibbi göstərişi olan bütün müharibə əlillərimiz proqram çərçivəsində əhatə olunur. Müharibədən əvvəl əlili olan şəxslərin reabilitasiyası üçün müasir mərkəzlər istifadəyə verilməyə başlamışdı və biz dava vaxtı onun nə qədər böyük əhəmiyyət daşıdığını şahid olduq. Yeri gəlmişkən bir neçəsində elə cənab prezident özü də iştirak eləmişdi açılış mərasimlərinin. Müharibə əlilərinin reabilitasiyası həmçinin müasir protezlərlə təminat işlərini yerdədir. Ümumiyyətlə, Mirşahin müəllim, bugünə reabilitasiya xidmətləri çərçivəsində 35 minə yaxın xidmət biz post-müharibə dövründə müharibə əlillərimizə göstərmişik. Və çox düzgün qeyd elədiniz, ölkə başçımız bu istiqamətə xüsusi diqqət ayırırdı və qısa bir müddət ərzində 11 reabilitasiya mərkəzi Nazirliyin tabeliyində ən müasir avadanlıqlarla təchiz olunaraq tam şəkildə beynəlxalq standartlara uyğun şəkildə onlar istifadəyə verildi, təmir olunaraq istifadəyə verildi. Cəmi 3 il ərzində bu işlər görüldü. 18-ci ildən başlayaraq 21-ci ilə qədər 11 reabilitasiya mərkəzi tam müasirləşdirildi. Və vətən müharibəsindən sonra da artıq 3000 bizim müharibədə əlil olmuş əskərimiz, qəhrəmanımız ən müasir standartlara uyğun, beynəlxalq belə deyək, normativlərə uyğun reabilitasiya xidmətlərini bu mərkəzlərdə alıblar. Burada həm bizim öz həkimlərimiz, həm Türkiyədən dəvət etdiyimiz çox ixtisaslı həkimlər, fizioterapevtlər, reabilitologlar bu sahədə bizim əsgərlərimizə, bizim qəhrəmanlarımıza ciddi dəstək göstəriblər. Ölkə başçımız onların bir çoxunun açılışında özü şəxsən iştirak elədi. Orada yaradılmış şəraitlə tanış oldu. Hörmətli 1-ci vitse prezidentimiz Mehriban xanım iştirak elədi. Bu mərkəzlərin fəaliyyətinə çox ciddi dəstək verirlər və yaradılmış bu infrastruktur bugün artıq imkan verir ki, müharibə əlillərimizin reabilitasiya ehtiyaclarını maksimum dərəcədə təmin edə bilək. Digər tərəfdən reabilitasiya vasitələri ilə təchizat artırıldı. Cəmi 2 il ərzində 34 min reabilitasiya vasitəsi müharibə əlillərimizə təqdim olundu. Burada müxtəlif növ təkərli oturacaqlardan tutmuş, ən müasir protez vasitələrinə qədər hamısı daxildir. Mən qeyd edeyim ki, son 2 ildə 350-dən çox hərbçimizin tam elektron 4-cü nəsil ən müasir protezlərlə təminatı həyata keçirilibdir. Onlardan təqribən 200-ü vətən müharibəsində öz əzalarını itirən qəhrəmanlarımızdır. Və vətən müharibəsi dövründə əzalarını itirən bütün əsgərlərimiz əhatə olunub, cəmi 2 əsgərimizin müalicə deməli, proseduru hələ davam etdiyinə görə, yəni tibbi göstəriş olaraq ora protez təminatı məhdud olduğuna görə onlarla bağlı protez işini yekunlaşdıra bilməmişik. Amma digər bütün əsgərlərimiz təmin olunub və ondan öncəki dövrdə, yəni 16-cı ildə, ondan öncəki dövrlərdə əzalarını itirən qəhrəmanlarımızın da elektron protezlərlə təminatı həyata keçirilir. Artıq 152 nəfər də öncəki dövr üzrə deməli, müharibə əlillərimiz bu protezlərlə təmin olunubdur. Ümumiyyətlə, ölkə başçımızın tapşırığı ondan ibarətdir ki, həm reabilitasiya segmenti baxımından, həm protezləşmə segmenti baxımından müharibə əlillərimizin bütün ehtiyacları tam şəkildə təmin olunacaqdır. Əlavə olaraq onların sosial adaptasiyası və sosial reabilitasiyası ilə də bağlı işlər görürük. Bir çox şəhid ailəsi üzvlərimiz, bir çox əlilliyi olan insanlarımız ölkə başçımızın və 1-ci vitse prezidentimizin iştirakı ilə ötən il açılan inklüziv mərkəzdə Dost, Yaradıcılıq və İnkişaf İnklüziv Mərkəzində müxtəlif peşə və sosial reabilitasiyadan keçirilir, müxtəlif proqramlara cəlb olunublar. Artıq bizim 3 inklüziv teatrımız mövcuddur, 15-ə qədər müxtəlif inklüziv dərnəklərimiz mövcuddur. Floristikadan tutmuş, idman növlərinə qədər, kapoeraya qədər, incə sənət növlərinə, xalçaçılığa, rəssamlığa, aşbazlığa və digər peşələrə, sənətlərə yiyələnirlər. Bu, onların həm
rehabilitasiya baxımından çox önəmlidir. Eyni zamanda da onların sosial adaptasiyası və inteqrasiyası baxımından önəmlidir. Yəni proqramlarımız bu sahədə çox şaxəlidir və onlar da uğurla icra edilirlər. Adətən biz toxunmadığımız bir mətləbə gəlmək istəyirəm. Bütün bu proseslər, bütün bu tədbirlər ona görə görülür ki, sizin təbirinizcə desək, qəhrəmanlarımız və ya əlilliyi olan qəhrəmanlarımız bizim kimi hiss eləsin özünü. Yəni əngəlli kimi yox, hər birimiz kimi hiss eləsin və təbii ki, bütün bu proseslərdən sonra insanların həyata, normal həyata, normal fəaliyyətə qayıdışıdır əsas məqsəd. Bu baxımdan dəstək tədbirləri sırasında məşğulluğun xüsusi rolu var. Aktiv sosial tədbir həm dayanıqlı, həm də rifah halına birbaşa təsir edən amildir. Bu baxımdan çox istəyirəm danışaq biz həm məşğulluq marafonlarından, həm də ki, biraz ətraflı danışaq. Çünki başlanğıcdan danışırıq, amma bunların bərpası, reabilitasiyasından sonra cəmiyyətə inteqrasiyasından adətən biz danışmırıq. Müşahid Məhəm, çox düzgün qeyd elədiniz. Bizim ana niyyətimiz hər bir müharibə əllimizin, hər bir yaralımızın, şəhid ailəsi üzvlərinin, ümumiyyətlə əlliyi olan insanların cəmiyyətə tam inteqrasiya olunmasıdır. Tam inteqrasiya isə əlbəttə ki, məşğulluq olmadan mümkün deyil. Ancaq passiv ödənişlər hesabına yaşayan insanın cəmiyyətə inteqrasiyası həmişə qat-qat daha aşağı səviyyədə olur. Ona görə də ana niyyət, ana amal ondan ibarətdir ki, əmək qabiliyyəti olan, əlilliyi olan insanı biz peşə verək, ona məşğulluq imkanı yaradaq, ona iş verək və onun cəmiyyətə tam hüquqlu üzv kimi, fərd kimi o cəmiyyətdə inkişafını təmin edək. Bu baxımdan da Nazirliyimizin seçdiyi şüar da ən önəmli, bəlkə də qeyd edərdim, bizim bütün tədbirlərimizdə əlilliyi olan insanlarla bağlı biz qeyd edirik ki, ana şüarımız odur ki, əlillik qüsur deyil. Tamamilə doğrudur. Bu qüsur da heç vaxt olaraq qüsur olaraq da qiymətləndirilməməlidir. Bizim əlilliyi olan insanlarımızın içində elə bacarıqlı, elə istedadlı insanlarımız var ki, onlar sizdən də, məndən də, hər birimizdən də çox daha böyük nəticələr göstərirlər və biz bunu ancaq alqışlayaraq və təşviq edirik. Ona görə də məhz post-müharibə dövründə də xüsusi diqqət sosial cəhətdən həssas olan, psixoloji cəhətdən çətinlik çəkən, yaralananların, şəhidlərin, ailə üzvlərinin, əlil olan insanlarımızın məşğulluğa cəlb edilməsi oldu. Ötən dövr ərzində 19 min vətəndaşımızla bu istiqamətdə, bu kateqoriyadan olan görüşlər keçirilib, onlarla çox sıx iş aparılıbdır. Onların bilik bacarığına görə təsnifatlaşdırılıb, münasib işə yönləndirilməsi və özünü məşğulluq proqramlarına cəlb edilməsinə çalışıb. Artıq 8 min onların özünü məşğulluq proqramına cəlb edilib. Onlar özlərinin kiçik və mikro təsərrüfatlarını qururlar, artıq öz gəlir mənbələrini yaradırlar. Məni çox sevindirən faktorlardan biri də odur ki, bunların içində böyük bir hissəsi istehsalat və avadanlıq sahəsində özünü məşğulluq proqramına cəlb edilənlərdir ki, hansı ki artıq özlərinin xidmət və istehsal müəssisələrini, kiçik müəssisələrini qururlar, şirniyyat sexlərini qururlar, poliqrafiya ilə bağlı işlər görürlər və həqiqətən də vətəndaşlarımıza aktiv xidmət göstərirlər və özlərinin biznes imkanlarını genişləndirirlər. Böyük bir qrupumuz da kənd təsərrüfatı segmentinə qoşulanlardır ki, onlar əsasən kənd yerlərində yaşayanlardır. Onlar heyvandarlıqla və ya bağçılıqla, bostançılıqla öz kiçik təsərrüfatlarını qururlar. Bu çərçivədə ikinci bir istiqamət işə düzəltmədir əlbəttə ki və bu çərçivədə biz aktiv iş apardığımız insanların təqribən 6000-ə yaxınını münasib işlərlə təmin edə bilmişik artıq. Burada ölkə başçımızın elan etdiyi məşğulluq marafonu çox böyük rol oynadı və həqiqətən də cəmiyyətimiz, biznes dairələrimiz ölkə başçımızın bu çağırışına çox aktiv şəkildə qoşuldular. Və 600-dən çox sahibkar 6000-ə yaxın müxtəlif vakansiyalarını yerləşdirdi və məşğulluq marafonu çərçivəsində də minlərlə müharibədə iştirak edən vətən müharibəsi veteranlarımız, vətən müharibəsi əlillərimiz müxtəlif işlərə cəlb olundular. Bu proqram davamlıdır və davamlı olaraq da icra ediləcək. Dediyim kimi 19 min nəfərlə artıq aktiv iş
aparılıbdır və onların məşğulluq imkanları dəyərləndirilərək onların təqribən 14 minə yaxını müxtəlif işlərə cəlb edilibdir. Digərləri ilə bağlı da yenə də o proses davamlı olaraq aparılacaqdır. Və bu ancaq məşğulluq orqanları vasitəsilə görülən işdir. Eyni zamanda bir çox sahibkarlarımız, bir çox biznes dairələrimiz birbaşa işə götürdükləri, dövlət quruma işə götürülən şəxslər də çoxdur. Mən təkcə bunu vurğulayım ki, fəxrlə vurğulayıram. Bizim nazirliyimizin 180-dən artıq əməkdaşı müharibə iştirakçısıdır və ya şəhid ailəsi üzvüdür. Yəni, ancaq bir nazirliyimizdə bizim 180 nəfərimiz çalışır ki, hansılar ki, ya özləri müharibələrdə iştirak ediblər, əlillik qazanan insanlar da var aralarında və ya ailə üzvləri qəhrəman kimi şəhid olaraq Azərbaycan torpaqlarını qoruyublar. Və mən bu segmentdə düşünürəm ki, sosial tərəfdaşlarımızı vurğulamağım da çox önəmli olardı. Çünki həqiqətən Azərbaycan xalqı yeni bir gözəl xüsusiyyətini də kəşf etdi bu müharibə dövründə və bizə onlarla müraciət gəldi biznes dairələrimizdən ki, biz də öz hesabımıza, şəhid ailələrinə, müharibə əlillərinə dəstək vermək istəyirik. Çox saylı kampaniyalar keçirildi, 300 mindən çox müxtəlif paylar paylandı o dövr ərzində, evlərlə bağlı çox ciddi dəstək oldu. Təqribən 200-dən artıq mənzil və fərdi sosial tərəfdaşlarımız tərəfindən bu kateqoriyadan olan insanlara təqdim edildi. Rehabilitasiya ehtiyaclarıyla bağlı dəstək olanlar çox oldu. İşə götürməklə bağlı bayaq rəqəmi qeyd elədim. 2500-dən 2600-ə yaxın ancaq özəl sektordan işə cəlb edənlər oldu. Yəni şirkətlərimiz də öz sosial məsuliyyətini həqiqətən hiss elədilər və bütün segmentlər üzrə, bütün istiqamətlər üzrə buna dəstək göstərdilər. Və mən inanıram ki, bu sosial məsuliyyət prinsipi artıq bir ənənəyə çevrilib. Sayın müəllim, biz həm 12 sentyabr baş verən hadisələr zamanı şəhid olanlardan, yaralılardan danışdıq, 44 günlük vətən müharibəsində şəhid olan və yaralılardan onların əhatə olunduğu qayğıdan diqqətdən danışdıq. Amma Prezident İlham Əliyevin bir xüsusiyyəti də varisliyin tətbiqidir. Və biz 1-ci Qarabağ müharibəsi əlillərindən də danışmalıyıq. 1-ci Qarabağ müharibəsi əlillərinə Azərbaycan Prezidenti bir dəfəlik ödənişlərin verilməsi barədə fərman imzaladı. Bu adımı mahiyyəti haqqında və proqramın icra vəziyyəti barədə danışmanızı istəyirəm. Müşahim əmim, ümumiyyətlə, Azərbaycan dövlətinin siyasəti hər zaman ondan ibarət olub ki, bizim bütün şəhidlərimiz bizim üçün əzizdir və hamısı bərabərdir, birdir. Bizim bütün ödənişlərimiz, həyata keçirilən bütün proqramlar Azərbaycan Respublikasının müstəqilliyindən bugünədək olan bütün şəhidlərimizi, müharibəlilərimizi əhatə edir. Və ölkə başçımız, siz çox doğru buyurdunuz ki, xüsusi diqqət ayırır ki, o kateqoriyadan olan insanlarımız da daimi dövlət dəstəyini, dövlət diqqətini hiss etsinlər. Cənab Prezident 2018-ci ildə ümumxalq dəstəyi ilə təkrar dövlət başçısı seçildikdən sonra imzaladığı bir nömrəli fərman o dövrdə şəhid ailələrimizə dəstəklə bağlıydı. 97-ci ilin avqustuna qədər şəhid olmuş bütün hərbçilərimizin, xüsusi rütbəli şəxslərimizin ailələrinə bir dəfəlik 11 min manat məbləğin ödənişin həyata keçirilməsi ilə bağlıydı. Bu nə ilə əlaqədardır? Azərbaycan icbari hərbçilər üçün, xüsusi rütbəli şəxslər üçün icbari sığorta mexanizmini 97-ci ildən təqdim edibdir. Və 97-ci ilin avqustundan sonra şəhid olan insanlarımıza o 11 min manat ödəniş ödənilirdi. Amma ondan əvvəlki dövrdə, xüsusilə müharibənin aktiv olan, 1-ci Qarabağ müharibəsinin aktiv dövrlərində hər hansı bir sığorta mexanizmi olmadığına görə onlara ödəniş həyata keçirilməmişdi. Ona görə də ölkə başçımız bir nömrəli fərmanında dövlət vəsaiti hesabına o bir dəfəli ödənişin həyata keçirilməsinə dair tapşırığını verdi və 18-19-cu ildə o proqram icra olunmuşdu. Bu il icra olunan proqram da onun davamıdır. Şəhidlərlə bağlı sığorta proqramı yekunlaşdırıldı və 97-ci ilin avqustuna qədər müharibə əlilliyi qazanmış bizim hərbçilərimizə, xüsusi rütbəli şəxslərimizə bir dəfəli ödənişin verilməsinə dair bu fərman imzalandı. O fərman da dediyim kimi 97-dən avqustundan sonra olanlar sığorta çərçivəsində vəsaitlərini almışdılar
Ondan əvvəlki dövrdə əlil olanlar isə o vəsaiti almamışlar. Çünki elə bir mexanizm ümumiyyətlə yox idi. Yəni bu dövlətin növbəti böyük bir humanist addımıdır ki, bugün edilən hər hansı bir yaxşı addımı köhnə dövrdə olan belə deyək, bizim hərbçilərimizə də, həmin kateqoridən olan insanlarımıza da təqdim edir. Və bununla bağlı olaraq tapşırıq verildi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Müdafiə Nazirliyimizlə birlikdə 91-ci ildən 97-ci ilə qədər olan bütün sənədlərin arxivləşməsini apardıq, elektronlaşdırılmasını apardıq və əlillik sənədlərinin, şəhadətnamələrin, ödənişlərin və digər belə deyək, zəruri sənədlərin toplanması təmin edildi, elektron baza yaradıldı və artıq bu ilin avqust ayından etibarən bu ödənişlər həyata keçirilməyə başlandı. Burada ödənişlər əlilliyin dərəcəsinə görə təsnifatlaşdırılıbdı və birinci dərəcə əlilliyi olan insanımız deməli 8800 manat, ikinci dərəcə əlilliyi olan 6600 manat, üçüncü dərəcə əlilliyi olan hərbçimiz isə 4400 manat vəsait alır. Və bu proqram çərçivəsində bugünə artıq 15200 nəfərə bu ödənişlər həyata keçirilibdir. 95 milyon manat vəsait edir. Bu, Azərbaycan dövlətinin, ölkə başçısının, ali baş komandanın öz hərbçilərinə olan növbəti diqqətidir. Hətta kifayət qədər çətin olan, dünyada belə deyək, hər şeyin bahalaşdığı, müəyyən resessiya meyillərinin meydana çıxdığı dövrdə belə 100 milyona yaxın vəsait məhz o kateqoridən olan insanlara şamil edilir ki, onlar, o hərbçilər bizim üçün hər zaman dəyərlidir və onlar üçün əlavə bir ödəniş həyata keçirilir. Paralel olaraq, cari ilin əvvəlindən etibarən Cənab Prezident hərbçilərin və xüsusi rütbəli şəxslərin icbari şəxsi sığortası ilə bağlı da fəaliyyətləri, səlahiyyətləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırıbdır və cari ildə mən rəqəmli qeyd edeyim ki, artıq 2000 nəfərə 6 milyon manat vəsaitdə məhz icbari şəxsi sığorta çərçivəsində tərəfimizdən edilibdir. Yəni, bu il ümumilikdə ödənilən sığorta və bir dəfəlik ödəmə ikisi birlikdə 100 milyonu artıq keçibdir. Və biz düşünürük ki, bir qrup insanımız da qalıbdır, onlarla da bağlı araşdırmaları yekunlaşdırıb ödənişləri həyata keçirəcək və bu da böyük bir sosial dəstəkdir dövlətimizin, ölkə başçımızın, hərbçilərimizə olan diqqətinin növbəti təzahürüdür. Deməli, siz danışdıqca mənim yadıma nə düşür? Yadıma düşür ki, biz pandemiyadan keçdik, belə keçməkdik, müharibə yaşadıq, qlobal inflyasiya, ərzaq qıtlığı, su çatışmazlığı. Faktiki olaraq dünya yalnız və yalnız neqativlərlə qaynayır və Azərbaycanda isə demək olar ki, heç bir sosial infrastruktur layihəsi təxirə salınmır, sosial sahədə yüksəliş, dinamik bəzən biraz aşağı templə, bəzən biraz yuxarı templə davam edir. Və ona görə istəyərdim ki, biz son 4 ilə qısaca nəzər salaq, biraz statistik məlumatlarla və biz buna necə nail oluruq? Müşahim əmim, çox doğru buyurdunuz. Bəzən hamımız unuduruq. Çətinlikləri də unuduruq, artıq edilən addımları da unuduruq və biz çox qısa bir dövrdə ölkə başçımızın təşəbbüsləri nəticəsində inqilabi sosial paketlər icra etdik. Və bu paketləri siz qeyd etdiyiniz kimi pandemiyanın tüyan etdiyi dövrdə, vətən müharibəsi dövrdə, post-müharibə dövründə ölkənin gəlirlərinin, xərclərinin böyük bir hissəsi məhz işğaldan azad olunmuş ərazilərimizin bərpasına, ordumuzun gücləndirilməsinə və digər istiqamətlərə yönəlilən dövrdə etdik. Və bunların nə dərəcədə prioritet olduğunu hər halda hər bir Azərbaycan vətəndaşı bilir. Amma ölkə başçımız müharibə dövründə də elan etdi, pandemiya dövründə də elan etdi və demək olar ki, əksər bəyanatlarında dəfələrlə bildirdi ki, biz heç bir sosial proqramımızı dayandırmayacağıq. Və Azərbaycan bu cəhətdən də hər halda nadir ölkələrdən biridir ki, bu çətin periodda bir dənə sosial proqram dayandırılmadı, əksinə hamısı genişləndirildi. Ümumi rəqəmə nəzər salaq, 2019-cu ildən bugünə 3 sosial paket icra olunubdur. 3 ildən biraz artıq bir dövrdür. 2019-cu ilin mart ayında başlamışdı sosial paketlərimiz. Hələ tam 4 ilimiz də yoxdur. Bu dövrdə 4 milyon insanımıza illik 6 milyard manat vəsait ayrıldı. Yəni bu bir dəfəli ödənən vəsait deyil. Hər il 6 milyard manat əlavə vəsait ayrıldı.
Bu vəsaitin təqribən yarısı, 3,2 milyardı əmək haqqı artımları oldu. Azərbaycanda 2019-cu ildən bugünə dək minimum əmək haqqı 2,3 dəfə, yəni 130% artırılıbdır. Bu kiçik rəqəm deyil, bu çox böyük rəqəmdir. Əksər ölkələrə baxılsa minimum əmək haqqının 5-10% artırılması böyük nailiyyət hesab olunur. Azərbaycanda isə 3 il yarımlıq bir dövrdə bu rəqəm 130% artırıldı. Median əmək haqqı 90% artdı. Median əmək haqqı gəlirlərin ədalətli bölgüsünü göstərən ana rəqəmdir. Yəni orta əmək haqqı ümumi gəlirlərin adam sayına bölünməsidir. Median əmək haqqı məhz tam ortanı göstərən rəqəmdir. Mediandan yuxarı da eyni sayda işləyən var, mediandan aşağı da. Və bu median rəqəmimiz 90% artdı. Yəni ümumi işləyənlərin əmək haqqısı 2 dəfə artdı deməkdir bu. Digər tərəfdən ölkənin əmək haqqı fondu 2,2 dəfə artdı. Əmək müqavilələrinin sayı 30% artdı. Təqribən 400 min əmək müqaviləsi artdı. Düzdür, o 30% artım 2018-ci ilə nəzərəndir, 2019-cu ilə yox. Yəni bu nəticələr ancaq əmək bazarının formallaşması, dövlətin böyük dəstəyi və 3 milyard manatlıq illik dövlət üçün əlavə vəsait deməkdir ki, ölkə başçımız bunu saxlamadı, daha da genişləndirərək həyata keçirdi. Digər tərəfdən həssas kateqoriyadan olan insanlarımızın sosial ödənişlərinin artımı. Bu məqsədlər üçün cəmi 19-cu ildən bəri 3 paket çərçivəsində 2,8 milyard manat vəsait ayrıldı. Və bu vəsait 2 milyon 500 min vətəndaşımıza əhatə etdi. Minimum pensiya 2 dəfə artdı. Yenə də 120% artdı. Cəmi 3 il yarımlıq bir dövrdə. Median pensiyamız bizim, orta pensiyamız bizim 80% artdı. Sosial müavinət təqaüdlərimiz, hansı ki ən həssas kateqoriya olan insanlardır, əlilliyi olan insanlardır, çox uşaqlı ailələrdir, ailə başçısını itirən şəxslərdir, o 3,5 dəfə artdı. Əgər 18-ci ildə biz cəmi ildə 400 milyon manat vəsait xərcləyirdiksə bu istiqamət üçün, 22-ci ildə bu rəqəm artıq 1 milyard 400 milyondur. Yəni, burada artımlar çox böyük, çox əhatəli və vətəndaşlarımızın böyük qismini əhatə edən oldu. 19-cu ildən bu günə kədər həyata keçirilən sosial islahat paketləri 4 milyon insanı əhatə edir. Yəni, əhalimizin 40%. Əhalimizin 40%-ndən əlavə 6 milyard manat hər il biz vəsait ödəyirik. Və ölkə başçımız da ardıcıl olaraq bu islahatları həyata keçirdir. Və onun bir dəfəlik olmadığını da qeyd edib özü. Özü də hər zaman bildirib ki, bizim siyasətimizin əsasını, ana xəttini əhalimizin sosial rifahı, onların yaşayışı təşkil edir. Və atılan addımlar da bunun ən bariz, ən gözəl təzahürüdür. Və mən düşünürəm ki, bu istiqamətdə işlərimiz də ardıcıl olaraq həyata keçiriləcəkdir. Paralel olaraq mən bir iki rəqəm də qeyd eləmək istəyirəm ki, bunlar da əhalinin sosial rifahına birbaşa təsir edir. 19-cu ildən bugünə 350 min şəxsi işlə təmin etmişik. Ancaq məşğulluq orqanları ilə vasitəsilə. 55 min ailə üçün özünü məşğulluq proqramı ilə kiçik və mikro biznesi qurmuşuq. 125 min vətəndaşımızı haqqı ödənilən ictimai işlərə cəlb etmişik. Bunların hamısı sosial dəstək proqramlarıdır. Bunların digər rəqəmlərin içində payı yoxdur. Bunlar ayrıca regulyar olaraq, illik olaraq dövlət büdcəsindən ayrılan, işdən sığorta fondundan ayrılan vəsaitlər hesabına icra olunanlardır. Yəni bu sosial paketlərdən əlavə olaraq da bu işlər görülübdür. Azərbaycan davamlı olaraq özünün sosial dövlət olduğunu göstərir. Azərbaycan davamlı olaraq öz qəbul etdiyi qərarlarla vətəndaşının onun rifahını hər şeydən üstün tutduğunu göstərir. Və mən inanıram ki, bu proqramlarda daha keyfiyyətli, daha sürətli və daha geniş olaraq da icra olunacaq. Çünki elektronlaşma segmentimizdə gücləndirdik ki, vətəndaşlarımızın əl çatanlığı çoxalsın. Son 4 ildə bir rəqəm qeyd edeyim, elektron xidmətlərimizdən istifadə 350 milyonu keçib. 10 milyon vətəndaşı olan ölkədə artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron xidmətlərindən istifadə 350 milyon deməli ədədə çatıbdır. Bunun özü çox böyük göstəricidir ki, vətəndaşlarımız da getdikcə daha çox
bu istiqamətdə xidmətlərdən yararlanırlar. Və bu arta-arta gedir. Təkcə Cəlilidə biz gözləyirik ki, bu təqribən 200 milyona istifadəyə çıxacaqdır. Və ildən ilə də daha da artacaqdır. Dost mərkəzləri yaradıldı. 1 milyondan çox vətəndaşımıza dost mərkəzlərində artıq əyani xidmət göstərmişik. Çağrı mərkəzi vasitəsilə 1 milyon 300 min vətəndaşımıza xidmət göstərmişik cəmi bir il ərzində. Onlar da daha şəffaf, daha səmərəli, daha effektiv olaraq bu xidmətləri alırlar. Dost mərkəzində bugün vətəndaşımızın xidmət alma dövrü cəmi 7 dəqiqəyə düşübdür. Vətəndaş binaya daxil olduqdan sonra, xidmət masasına yaxınlaşdıqdan sonra cəmi 7 dəqiqə xidmətini alır. Və əvvəllər 2 ay, 3 ay sənəd topladığı heç bir ödəniş üçün, heç bir xidmət üçün bugün hər hansı bir qapını döyməyə ehtiyacı yoxdur. Çox qısa, operativ, şəffaf şəkildə bu xidməti alır. Ona görə də 1 milyon 80 min də səhv etmirəmsə bugün olan rəqəm, 1 milyon 80 min vətəndaşın hər birinin verdiyi qiymətə görə də bugün dost mərkəzlərindən vətəndaşlarımızın məmnunluq səviyyəsi 98,2%-dir. Yəni bunlar Azərbaycan dövlətinin siyasətinin göstəricisidir ki, biz bir tərəfdən ödənişləri artırırıq, yeni vəsaitlər cəlb edirik, əhatə dairəsini artırırıq, vətəndaşlarımıza daha yaxşı gəlir mənbələri yaradırıq, həm məşğulluq baxımından, həm passiv ödənişlər baxımından. Digər tərəfdən isə bu xidmətlərin daha şəffaf, daha əlçatan, daha sürətli həyata keçirilməsi üçün dost mərkəzləri və elektronlaşma vasitəsilə xidmət çətirimizi genişləndiririk. Bu qurumu həm də Azərbaycanda təkcə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi adlandırmırlar. Bu qurumu Şəhidlərimizin Nazirliyi adlandırırlar, Əlillərimizin Nazirliyi adlandırırlar, Yaralılarımızın, Veteranlarımızın Nazirliyi adlandırırlar və bu baxımdan mən düşünürəm ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə Azərbaycan Respublikasının Müdafiə Nazirliyi fərqli-fərqli aspektlərdə, kontekstlərdə eyni işi görür. Hər ikisi müdafiə ilə məşğuldur. Mən sizə vətəndaş etimadı, vətəndaş etibarı istiqamətində əldə etdiyiniz müvəffəqiyyətlər, uğurları qorub saxlamağı arzulayıram və minnətdarımı bildirirəm maraqlı müsahibə görə. Təşəkkür edirəm Mirşahin müəllim. Mən də birincisi dediyiniz xoş sözlərə görə minnətdaram sizə. Biz də özümüzü o rolda görürük. Biz düşünürük ki, nazirliyi olaraq, nazirliyin hər bir əməkdaşı olaraq bizim müqəddəs borcumuz həssas kateqoriyadan olan insanlarımıza xidmət etməkdir. Və bunun da birincisi şəhidlərimizdir, sonra əlilliyi olan insanlarımızdır, müharibə iştirakçılarımızdır, pensiyacılarımızdır, sosial müavinət təqaüd olan ailələrimizdir, sosial yardımlar alan ailələrimizdir. Yəni nazirliyin xidmət dairəsi aylıq əsasda təqribən 2 milyon 700 min insanımızı əhatə edir. Ümumilikdə hər bir Azərbaycan vətəndaşı bəlli yaş dövründə mütləq bu nazirliyin xidmətlərindən istifadə edir. Amma bugün mütəmadi olaraq aylıq əsasda xidmət göstərdiyimiz 2 milyon 700 min vətəndaşımız var. Mən həm öz adımdan, həm nazirliyin kollektivi adından və bütün bizim böyük beneficiar vətəndaşlarımız adından, hər bir adından şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Yaralılarımıza çox təcili sağalmağı arzu edirəm. Allah şəfa versin və hər birinin çətinliyini, hər bir ailənin kədərini biz hiss edirik və düşünürük ki, birlikdə qarşıda olan bütün məsələləri də Azərbaycan dövlətinə layiq şəkildə həyata keçirəcək. Çox sağ olun. Təşəkkür edirəm.